Aşıqallı şəhərli Ələsgərdən də danışaq. Bir gün el yaylağa çıxan vaxtıydı, Ələsgər arvatla dalaşdı. Arvat dedi ki, ay kişi, bir sana nə olub? Harada qolu aşıqı var, çıxır yaylaqlarda oxuyur, gəzir. Sazını götürürsən də yaylağa çıxsan, nə olar ki? Ələsgərin beyninə batır. Sazı götürüb, Məmməd Həsən ağanın deyərlər ki, Qarabağa yaylağa çıxır. Məmməd Həsən ağanın ovasına gedəndə gedir baxır görür ki, bunu Romiya aparırlar, yaxşı alaçığa. Sən deyilən ki, iş belə imiş ki, cəmaat peşğurda edilmiş. Dağda olan arvad uşaqdır, bir də çoban çoluq. Heç kəs yoxdur. Xanımlar yığıldı irəli baxanda gördü ki, əyağında çustur bu aşığın. Əynində arxalıq, belində qurşaq, başında köy qapaq. Heç aşıq oxşamır. Dedi, ə kişi, sən aşıqsan mı? Dedi, bəli aşıqam. Dedi, ə yalan deyirsən. Sən nişan aşıq olmaz. Ələsgər alt belə, Quran belə dedi, mən aşıqam. Aşıqam dedi. Dedi, və nətər aşıqsan, aşıqları biz belə örmürük. Yəqin ki, dedi, bu, elə bizi qanmaz hesab edib bu oğuya on şüyədir. Dedi, aşıq. Səndən bir söz xabarlayacağım. Əgər dedim, dedim. Demədim. Göydədən erisən. Bu itə kişiyə səni elə yolduracağım ki, dünya üzündə bir tarif olsun. Dedi, nədir xanım, buyur. Dedi, bu yaylana bir yek kəlmə, bir tərif desəm, bilərəm sən aşıqsan. Dedi, xanım, baş üstə. Mənim sazımı bəri ver. Alaçığım dirəyindən sazı atmışdır. Sazı xanım indirir, verir Ələsgərə. Zilli zil, dəmiri dəm, sinə üstə müstəkəm. Götsün görək başlar dil havasına, Ələsgər yaylağı sözünü nə tərəf deyir. Thank you.
kaldı siyat elde, bülbül öldü meyli gülde, kimsem yoktu gurbet elde, sen madem har ol yaylak. He aşk dedi korma, sana gemhar, hem de ağır dedi nemer, yakşı dedi seni yola salarız. Arkayın ol, de göre sen has aşksan. Thank you.